vətən onu daha çox cəlb edir. Ona görə də vətənsiz məhəbbət adlı şeir yazır. Gözdən gözə axan orada yaxınlaşdıq. O da sevdi, mən də sevdim. Nə cizmə? Qanunların hasarını vurub açdıq, sərhədlərin qıfılını qırıb açdıq. Durduq bir yol ayrıcında. Bir ürəyin ilk yazına gedən yolun. Bir ürəyin ilk yasına gedən yolun. Məhəbbətdə yalvarışla demə varmış. Sevən qəlbi yalvarışla ucaldarmış. Həyatımı sən gül desəm, gül elərəm. Sən kül desəm, kül elərəm. Ömrüm boyu qədəminə səfələrəm. İstəmirəm dünya mənə qızım olsun. İstəyirəm bir qara göz qızım olsun. Gedim ora ad gətirim sizin eldən. Gözlərinə od gətirim sizin eldən. Sizin eldən ona ədəb gətirim. Sizin elin dəbincə dəb gətirim. Gedim sizin qulaqlardan için gəlim. Özümə bir leyli dolub için gəlim. Fəqət getmə. Sənin kimi bir qara göz ərim olsun. Məclislərdə mənim qoşa yerim olsun. Gündoğanla Gümbatanın arasında, Avropanın harasında, harasında. Yol deyirsən bağlatdırım, dağ deyirsən uçurtdurum, çay deyirsən qurutdurum, sənə qədim şərh qalası uzatdırım. Fəqət getmə, getmə dedi. Mən durdum. Aramızdan bir səhv keçdi. Məhəbbətin görmədiyi sərhəd keçdi. Dedim, yaxşı, tutalım ki, mən qalası. Sən də tikdin möhkəm sevgi qalası. Mən məhəbbət fatihiyəm qalada. Qəlbim deyir, ay yad evdə qalan adam, boğuluram. Hava gərək bir caldı, küləyinin tamı gələ ana yoldu. Qəlbim deyir, hörümçəyin yerişindən titriyir bu qalatağı. Özünündə vətəndaşı yoxdur axı. Bürü vətən buluduna qalamısən, ürəyinin nahaq oda qalamısən. O qalamısın. O tutuldu, dolusundu, elə ki, su sələyi dolusundu. Su almışdı, su danışdı saxsılara, saxsılar da haray saldı, ax sulara. Bir qəribə könül açdı. Ağlıma nə ağıl gəldi? Onun vətən məhəbbəti, məhəbbətdən ağır gəlir.